Zülmə eğilmeyen başı nizədə gəzdirər fələk. Əyağını əsir edib, qatavra düzdürər fələk. Sualımız bu idi ki, biz niyə imanda sabit qədəm qalmırıq? Allah Teala bizə deyir ki, Ya eyyuhəlləzinə amənu, ey o kəslər ki, iman getiriblər. İstəinu bis sabr və səlah. Səbir və namazınızdan istəyin. Və sonda səbri məxsusu vurğulayır ki, İnnəllâhə məəz sabirin, Allah səbredənlərlədir. Sonraki ayə ki, deyirlər ki, Allah yolunda öldürülənlərə ölü deməyin, onlar diridirlər, siz onu hiss eləmirsiniz. Tək bu səbri göyə tövsiyə eləyir ki, şəhidlərin müsibətinə dözəsiz. Xeyr, tək bu məsələ deyil. Elə səbr eləməlisən ki, şəhadətə yetişəsən. Niyə biz həmişə kiçik şeydən yapışırıq? Allah sənə səbr versin, əzvitirmisən. Hansı böyük kişilər bir-birlərinə o barədə səbir diliyiblər ki? Onlar bir-birlərinə təbrik ediyiblər. Onlar eşidəndə ki, şəhid olacaqlar, şükür səcdəsi ediyiblər. Əleyhissalam Rəsulbəladə nə deyir? Deyir ki, Əbu Talib oğulları deyir, ölümün qucağına elə can atırlar ki, heç uşaq anasının qucağına elə can atmır. Bu kişilər necə yaşamağı əsas öyrədirlər. Necə ölmək, necə yaşamağından asıldır. Necə yaşayacaqsan, hələ öləcəksən. Gələcəyin üçün narahat olub oturub gözləməməlisən. Gələcəyin üçün narahat olub düzgün yaşamalısan. Çünki bu aksiomadır. Bu dəyişən bir şeydir. Kim necə yaşayır, elə də ölür. Allah doktor Əli Şəriyyəti rəhmət eləsin, bir dənə sözü var, deyir, qul kimi yaşayıb, sözə bax, deyir, qul kimi, kölə kimi yaşayıb, qul kimi ölən bir ümmət, kölə kimi yaşayıb, kölə kimi ölən bir ümmət, azada yaşayıb, azada öləni Hüseynə ağlaya bilməz, ağlamağı gülüncdür. Bir insan ki, köləliyi qəbul eləyir, ona münzəlim deyərlər, zülmü rahatçılıqla qəbul eləyir. Bizim təbirimizcə o adama yaltaq adam deyərlər. Yaltaq adama niyə elə deyirlər? Çünki yaltaq adam şəxsiyyətini aşağı salır, alçaldır. Yaltaq adamı cəmaat arasında pərt deyirlər, yuxarı təbəqələr. Hər şey deyirlər ona, o da gülə-gülə qəbul eləyir. Ona deyərlər, münzəlim. Onlar zalimdən də pisdilər. Onlara iqtidar versin, qüdrət versin, zalimdən betər olar.